Assalamu alaykum, dəyərli qaraşlarım, dəyərli bacılarım, uca Allah ata bizi ailəmizi, övladlarımızı, valideynlərimizi, müstəmanın bacı qardaşlarımızı qorusun. Uca Allah ata bəramazanımızı xeyirli bərəkətli eləsin, bol ruzə eləsin. Kiminə isə arzusu varsa, uca Allah ata istəyini arzu çaxtırsın. Peyğəmbərimiz s.ə. ilə gözəl bir dua var. Əslində bu Allah təalanın gözəl adları ilə duadır. Ən əzəmətli adlarından birisi də duadır. Hətta o, o dərəcədə önəmlidir ki, peyğəmbərimiz s.ə. buyurur ki, çox bu adla Bu iki adla ısrar edin, yani çox-çox istəyin. Ya zal-cəlal və ikram. Buyuru Peyğəmbərim s.ə.h. əlizu, yani çox-çox ısrarla istəyin. Ya zal-cəlal və ikram. Nədir məni ya zal-cəlal? Cəlal, yani əzəmət sahibi. Əzəmətdə sənin tayın bənzərin yoxdur. Və ikram nədir? Səxavət sahibi, nemətlərini bolbol verən. Nədir bir əzəmətli duadır ki, buyuru Peyğəmbərim s.ə.h. çoxaldın, ısrar edin. Yani dilinizi alışdırın. İstər bir şey istəyəndə dua edəndə və ya uxta ki evində oturmusan, boş vaxtın var, deyənə ki Ya Zeljalali vəlikram, Ya Zeljalali vəlikram. İnsanların həyatından oxudum, bu barədə araşdırma apardım. İnanırsınız, o qədər sıxıntılar olanlar olub, hətta elə, elələri olub ki, içərisində deyiblər həkimlər ki, heç zaman sənin evlad üzü görməyəcəksən. Bir ay Allah'a yalvarıb bu adla Allah ona evlad bəxş edib. İnşallah bunu daha geniş vəlişdə açıqlayacağam. Gəlin bu dua ilə və ya yəni, bu iki adla çoxlu-çox nəyə dualar edəyək. Allahım sən bizim dualarımızı qəbul elə. Ya Azel Cəlal və İkram. Sənin bu iki əzəmətli adınla istəyir Allahım Ramazanda kimin nə istəyi varsa, istəyinə arşına çatdır. Amin.